Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin 1300 çağrı mərkəzinə daxil olan növbəti məlumat əsasında Bakı şəhəri Binəqədi rayonunda fəaliyyət göstərən fiziki şəxs Muradov Elxan Mürşidoğluna məxsus süd məhsulları istehsal sexində aparılan yoxlama zamanı qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların tələblərinin pozulması faktları aşkar edilib. Agentlikdən verilən məlumata görə yoxlama zamanı müəyyən edilib ki, emal müəssisəsi qida təhlükəsizliyi qeydiyyatından keçməyib və avtomagistral yolun kənarında istifadə olunma təyinatı maşın qarajı üçün nəzərdə tutulmuş bir mərtəbəli daş tikilidə fəaliyyət göstərir. Yoxlama zamanı sexdə sanitar gigiyena və texniki normativ aktların tələblərinə əməl edilmədiyi, mənşəyi məlum olmayan xammallardan istifadə etməklə süd məhsullarının istehsalının həyata keçirildiyi aşkarlanıb. Bu barədə daha ətraflı məlumatı OXAS saytından əldə edə bilərsiniz.